Axşamınız xeyir. Yeni ilin ilk günündə İqtisadi Zonanın 2017-ci ilə olan ilk buraxılışında xoş gəldik, hörmətli tamaşaçılar. Təzə ildə yeni və xoş iqtisadi xəbərlər çatdırmaq arzusu ilə efirimizə başlayırıq. Studiyada sizinlə Günel Bəhramqızıdır. Ötən həftənin iqtisadi mənzərəsini izləyəcəyik. Ölkədə və dünyada iqtisadi vəziyyət necə dəyişdi və hansı mühüm hadisələrlə yadda qaldı? Ətraflı xəbər tutmazdan əvvəl anonslarımıza nəzər salaq. Gələn ilin dövlət büdcəsi təsdiq edildi. Gəlir və xərclərimiz nə qədər olacaq? Azərbaycanda uyğun qiymətə mənzillər tikiləcək. Vergi amnistiyasının tətbiqi sahibkarlara nə vəd edir? Ölkədə və dünyada baş verənlər iqtisadi mənzərəni bu həftədə dəyişdi. Bir sıra maraqlı yeniliklər oldu, vacib görüşlər baş tutdu və önəmli qərarlar qəbul edildi. Həftə ərzində araşdırdığımız mövzularla tanış olmazdan əvvəl iqtisadi bloku izləyək. Prezident İlham Əliyev 2017-ci il dövlət büdcəsi haqqında qanunu təsdiqləyib. Sənədə əsasən 2017-ci il dövlət büdcəsinin gəlirləri 16 milyard 255 milyon manat, xərcləri isə 16 milyard 900 milyon manat məbləğində təsdiq edilib. 2017-ci il üçün ehtiyac meyarının həddi də təsdiq olunub. Ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədi ilə 2017-ci il üçün ehtiyac meyarının həddi 116 manat məbləğində müəyyən edilib. 2017-ci il üçün yaşayış minimumu ölkə üzrə 155 manat, əmək qabiliyyətli əhali üçün 164,5 manat, pensiyaçılar üçün 130 manat, uşaqlar üçün isə 136,6 manat məbləğində müəyyən edilib. Azexport AS saytı Alibaba.com portalı vasitəsilə Azərbaycan məhsullarına xarici bazarlardan daxil olan tələbləri Azərbaycanlı iş adamlarına açıqlayıb. Məlum olub ki, ötən bir ay ərzində portal vasitəsilə Azərbaycandan ən çox 1500-dən artıq sorğu ilə şərab və digər içki növləri, 600-dən artıq sorğu ilə meyvə və quru meyvələr, 250-dən artıq sorğu ilə mebel, 160-dan artıq sorğu vasitəsilə dərman bitkiləri və biyan kökü Alibaba.com-da axtarışa verilib. Qeyd edək ki, bu məlumatlar Alibaba.com saytının statistik göstəriciləri əsasında Azexport AS saytı tərəfindən hazırlanıb. Məlumatlar Alibaba.com istifadəçilərinin 20 fərqli ölkədən apardıqları axtarış sorğularına əsaslanır. Əlavə edək ki, Azexport AS dünyanın ən nüfuzlu ticarət portallarından biri olan Alibaba'nın qızıl üzvüdür və əldə olunan razılaşmaya uyğun olaraq Azexport AS mütəmadi olaraq portalın statistik məlumatları əsasında xarici bazarlara dair Azərbaycanlı iş adamlarına analitik məlumatlar təqdim edəcək. Prezident yanında Mənzil İnşaatı Dövlət Agentliyi Bakının Yasamal Yaşayış Kompleksində çox mərtəbəli yaşayış evlərinin tikintisi üçün podratçı seçir. Agentlik bununla bağlı öz saytında elan verib. Seçim açıq tender üsulu ilə keçirilir və 4 lotdan ibarətdir. Qeyri-yaşayış əraziləri daxil olmaqla 2 yaşayış evinin tikintisi və enerji təhsilat sisteminin yaradılmasına iddialı olan şirkətlər müraciət edə bilərlər. Şirkət tərəfindən tender təklifləri 2017-ci ilin fevral ayının 13-ünə qədər qəbul olunur. Tender proseduru isə fevralın 14-ündə keçiriləcək. Dünyanın ən çox silah satan və silah idxal edən ölkələrinin adları açıqlanıb. Neftin qiymətinin ucuzlaşması dünya miqyasında silah satışının həcmini azaltsa da, Amerika və Fransa gəlirlərini artırmağa müvəffəq olub. Təsadüfi deyil ki, son illərdə əsas hərbi ticarət sövdələşmələri yaxın şərqə əhatə edib. Ən çox silah alan ölkələr də məhz bu regionda yerləşir. Ötən illərlə müqayisədə qlobal silah satışının həcmində azalma müşahidə olunsa da, Amerika Birləşmiş Ştatları hərbi ticarətdən gələn gəlirlərini artırmağa müvəffəq olub. Birləşmiş Ştatlar Konqresinin Araşdırmalar Mərkəzinin məlumatına görə, Pentagon 2015-ci ildə 40 milyard dollarlıq silah satışına imza atıb. Bu, bütün dünya miqyasında gerçəkləşən hərbi ticarətin təxminən yarısına bərabərdir. Dünyanın ən çox silah satan ölkəsi adını qoruyan Birləşmiş Ştatlar 2014-cü illə müqayisədə ticarətin həcmini 4 milyard dollar artıra bilib. Ən çox silah satan ikinci ölkə isə Fransadır. Fransızlar silah ticarətindən əldə etdikləri gəlirləri cəmi bir il ərzində 9 milyard dollar artıraraq 15 milyard dollara çatdırıb. Dünyanın ən çox silah istehsal edən ölkələrindən Rusiya isə ötən illərlə müqayisədə daha az gəlir götürüb. Şimal qonşumuz 11,1 milyard dollarlıq silah satışı sazişləri imzalayıb. Çin isə satışların həcmini 2 dəfə artıraraq 6 milyard dollar gəlir əldə edib. Bəs bu qədər silahları hansı ölkələr alır? Araşdırmalar göstərir ki, ən çox silahlanmaya meyl edən dövlətlər inkişaf etməkdə olan ölkələrdir. Dünya miqyasında ən çox silah idxal edən ölkə Qətərdir. Ərazisi o qədər də böyük olmayan bu ölkə 17 milyard dollarlıq silah-sursat, hərbi texnikalar alıb. Hərbi çevrilişin baş verdiyi Misir ölkə büdcəsinin 12 milyard dollarını silahlanmaya sərf eləyib. Səudiyyə Ərəbistanı isə 8 milyard dollar dəyərində sifarişlər verib. Digər böyük silah idxalçıları Cənubi Koreya, Pakistan, İsrail, Birləşmiş Ərəb Əmirliyi və İraqdır.
Göründüyü kimi hərbi ticarətin əsas hissəsi vətəndaş müharibələrinin davam etdiyi Yaxın Şərqdə cərəyan edib. Təkcə Səudiyyə Ərəbistanı Barack Obamanın rəhbərliyi etdiyi dövrdə Amerikadan 8 il ərzində 115 milyard dollarlıq hərbi məhsullar alıb. Söhbət döyüş təyyarələri, helikopterlərdən və zenit raket qurğularından gedir. Prezident səlahiyyətlərini təhvil alarkən sülh məramlı vədlər verən, Nobel sülh mükafatı ilə təltif olunan Barack Obamanın hakimiyyət illərində ölkəsi ən çox silah satan dövlət statusunu əldən verməyib. Obama administrasiyası İraqda və Əfqanıstanda müharibələrin əsasını qoyan Bush administrasiyasından da 2 dəfə çox silah satmağa müvəffəq olub. Əgər George Bush-un hakimiyyət illərində təxmin 129 milyard dollarlıq silah satılmışsa, Obamanın dövründə bu rəqəm 278 milyard dollara yüksəlib. Müqayisə üçün bildirək ki, 2-ci Dünya müharibəsindən bu yana heç bir Ağ Ev administrasiyası Obama komandası qədər silah satışına nail olmayıb. Elnur Teymuroğlu, İqtisadi Zona. Azərbaycanda uyğun qiymətə mənzillər tikiləcək. Strateji yol xəritəsində nəzərdə tutulan sənədə əsasən belə evlərin tikilməsi əhalinin mənzilə sahib olmaq imkanlarını artırmaqla yanaşı, əhalinin yaşayış səviyyəsinin daha da yüksəlməsinə və eyni zamanda ipoteka bazarının inkişafına şərait yaradacaq. Bunun üçün isə 900 milyon manat investisiya tələb olunur. Ətraflı növbəti sujetdə. Azərbaycanda uyğun qiymətə, yəni nisbətən ucuz mənzillər tikiləcək və bunun nəticəsində tikinti sektorunda 10 minə yaxın yeni iş yerinin yaradılacağı proqnozlaşdırılır. Bu, uyğun qiymətə mənzil təminatının inkişafına dair strateji yol xəritəsində öz əksini tapıb. Sənəddə qeyd edilib ki, Azərbaycan əhalisinin mənzilə sahib olmaq imkanlarının artırılması iqtisadi inkişafın dəstəklənməsinə, əhalinin yaşayış səviyyəsinin daha da yüksəlməsinə, iqtisadi canlanmaya və yeni iş yerlərinin açılmasına səbəb olacaq. O cümlədən ipoteka bazarının daha da inkişafına şərait yaradacaq. İl ərzində 30 min mənzil ehtiyatının 3 minini, yəni 10%-ni həmin bu qurum həyata keçirəcək MİDA adlandırdığımız və bu da ki, dediyim kimi, orta və az təminatlı ailələrə, gənc ailələrə, müxtəlif sosial yönümlü statusa malik olan ailələrə veriləcək. İlkin qiymətləndirmələrə görə 2 otaqlı mənzilə sahib olanlar ay ərzində təxminən 300-350 manat ödəyəcək. 2 otaqlı mənzillər üçün bu rəqəm 250 manat ətrafında olacaq. 1 otaqlı mənzillər üçün isə 180 manat ödəməklə mənzilə sahib olmaq mümkün olacaq. Mənzillər birbaşa uyğun qiymət mənzillər bir dəfəli ödənişlə satılmayacaq. Bunlar uzun müddətli dövrə aylıq ödəniş həyata keçirməklə satış həyata təşkil olunacaq. Uyğun qiymətə mənzillərin tikilməsi üçün dövlət mülkiyyətində olan boş torpaq sahələri tikinti şirkətlərinə təklif olunacaq. Torpağın alınması və digər xərclərdən azad olan tikinti şirkəti nəticədə orta bazar dəyərindən daha ucuz qiymətə mənzillər təklif edə biləcək. Bu cür mənzillər tikilən zaman urbanizasiya cərəyanı nəzərə alınacaq. Yəni mərkəzdən kənar, ətraf qəsəbələrdə əhalinin sayının artırılmasına çalışılacaq. Xüsusilə əhalinin artım səviyyəsi yüksək olan bölgələrdə uyğun qiymətə mənzillərin tikintisi uyğun qiymətə reallaşdırılsın və onlara təhvil verilsin. Bu proses bildirmək istəyirəm ki, dövlət və özəl sektorla paralel aparılacaq. Yəni bu da tikinti şirkətlərinin imicinin formalaşması, onların bu prosesdə iştirakını təmin eləyəcək və bu da əlavə iş imkanlarının, iş yerlərinin açılması deməkdir. Strateji yol xəritəsində bildirilib ki, 2020-ci ilədək strateji baxışda ölkədə mənzil ehtiyacının ödənilməsi və bu məqsədlə yaşayış binalarının və müvafiq sosial infrastrukturun tikilməsində Mənzil İnşaatı Dövlət Agentliyinin mövqeyinin gücləndirilməsi, 2025-ci ilədək olan dövr üçün uzun müddətli baxışda şəhərin əsaslı və planlı şəkildə yenidən qurulması, 2025-ci ildən sonrakı dövr üçün hədəf baxışda isə rayonlarda da uyğun qiymətə mənzil sektorunun davamlı inkişafı ilə bağlı çatışmazlıqların aradan qaldırılması nəzərdə tutulur. Sənəddə qeyd olunur ki, bütün bu işlərin görülməsi dövlət özəl resursları hesabına 900 milyon manat həcmində investisiya qoyuluşu tələb edir. İqtisadçılar hesab edir ki, uyğun qiymətə mənzillərin tikilməsi bazarda qiymətlərin aşağı düşməsinə də gətirib çıxaracaq. Nəzərə alsaq ki, hər il 3000 mənzil gənc ailələrə təklif olunacaq və güman olur ki, bu bazara psixoloji təsir göstərəcək. Və xüsusən də vətəndaşların hər il 3000 mənzili daha aşağı qiymətə almaq imkanları bazarda digər mənzillərin qiymətlərində
ciddi olmasa da belə müəyyən enişlərə gətirib çıxaracaq. Hazırda mənzil bazarında müşahidə olunan ucuzlaşmaya səbəblərdən biri kimi də elə bu psixoloji amilin təsiri göstərilir. Digər bir faktor isə bankların daxili ipotekanı dayandırmasıdır. Dekabrın ortalarına dək bir sıra tikinti şirkətləri mənzillərin 90%-ni 20 illik ipoteka ilə satırdı. Mənzil alıcıya 2 qat baha başa gəlsə də, aylıq ödəniş orta təbəqə üçün əl çatan məbləğdə olduğundan ipoteka götürülürdü. Bu gün isə tikinti şirkətlərinin 3 və 5 illik daxili kredit şərtlərində aylıq ödəniş məbləği bir neçə min manat təşkil edir. Üstəlik, böyük məbləğdə ilkin ödəniş tələb edilir. Hazırda satışları kəskin azalan tikinti şirkətləri mənzilin qiymətini ucuzlaşdırmaqla yanaşı, müxtəlif kampaniyalarda təşkil etməklə vəziyyətdən çıxmağa çalışır. Daşınmaz əmlak bazarında tələbin deyək ki, şişməsinin əsas səbəbi, böyüməsinin əsas səbəbi məhz bank kreditlərinin oynadığı rol idi. Və hazırda bu istiqamətdə ciddi durğunluq müşahidə olunur. Deyək ki, kommersiya ipotekaları belə demək olar ki, dayandırılıbdır. Valyuta ilə ipoteka götürməkdə vətəndaşlar təbii ki, maraqlı deyil. Manatın, manatla ipoteka kreditlərinin verilməsində isə banklar təbii olaraq maraqlı deyirlər. Əmlakçılar mənzil bazarında müşahidə olunan ucuzlaşmanın 2018-ci ilə qədər davam edəcəyini proqnozlaşdırır. Çünki indiyə qədər şişirdilən qiymətlər digər iqtisadi faktorların təsiri ilə aşağı düşərək real qiymətdə stabilləşəcək. Bundan başqa, 2017-ci ildə İslam oyunlarından sonra atletlər kəndindəki mənzillər də satışa çıxarılacaq. Bunun da bazarda təklif çoxluğuna səbəb olacağı və qiymətlərin daha da ucuzlaşmasına təsir göstərəcəyi proqnozlaşdırılır. Səbuhi Turan, Rəşad Ağamaliyev, İqtisadi Zona. Vergi məcəlləsində edilən son dəyişikliklərlə vergi sistemində həm həcm, həm də mahiyyət baxımından olduqca ciddi dəyişikliklər edildi. 2017-ci ildən tətbiq olunacaq yeniliklər, vergi uçotunun təkmilləşdirilməsi, ödəyicilərin hüquqlarının genişləndirilməsi, vergi güzəştləri və azad olmalarla bağlıdır. Dəyişikliklərin təfərrüatına gəlincə, daha ətraflı növbəti sujetdən biləcəyik. Gələn ildən Azərbaycanda elektron ticarətin vergiyə cəlb olunmasına başlanılacaq. Söhbət həm yerli saytlar, həm də xarici saytlar vasitəsilə satılan mallara, göstərilən xidmətlərə görə vergi ödənilməsindən gedir. Yerli saytlar satdıqları məhsullara görə dövriyyələrinin həcmindən asılı olaraq digər sahibkarlar kimi vergi ödəyəcəklər. Lakin xarici saytlardan vergi tutulması qaydası bir qədər fərqlidir. Xarici saytlardan məhsul alan vətəndaşlar həmin məhsula görə 18% əlavə dəyər vergisi ödəməli olacaq. Yəni vətəndaşlar AliExpress, eBay, Facebook, Google kimi şirkətlərdən aldıqları mala və onların xidmətindən istifadəyə görə ödəniş edən zaman vergini də özləri ödəməli olacaq. Deyirlər ki, güya orada məbləğ azdır, dövriyyə azdır. Amma məsələ burasındadır ki, bu sahəyə nəzarət çox güclü olmadığından və hələlik təmin olunmadığından burada Dövlət Statistika Komitəsinin məlumatlarına əsasən, bəli, doğrudan da çox aşağı bir məbləğ göstərir. 13 milyon, 14 milyon civarında belə bir rəqəm göstərir. Amma söhbət orada 100 milyonlardır. Biz bunu bilirik. Sahib Ələkbərovun sözlərinə görə bu dəyişikliyin əsas məqsədi rəqabət şərtlərinin eyniləşdirilməsi və uçot sisteminin qurulmasından ibarətdir. Elektron ticarətin vergiyə cəlb olunması yerli istehsalçılar və şirkətlərin əcnəbi platformalar qarşısında haqsız rəqabətinin qarşısını alacaq. Yanvarın 1-dən həm də Azərbaycanda spirtli içkilərin və tütün məmulatlarının nağd pulla satışı qadağan olunacaq. Lakin bu sadəcə topdan satışa şamil ediləcək. Vətəndaşlar əvvəlki kimi yenə də marketlərdən və digər pərakəndə satış məntəqələrindən spirtli içkilər və tütün məmulatlarını nağd pulla əldə edə biləcək. Pərakəndə satışda ümumiyyətlə aksizli malların dəyərinin nağdsız qaydada qəbul edilməsi tələbi aradan qaldırılmışdır. Yəni bütün ölkə bu qanunla səsləşir. Yenə də sahibkarlıq subyektləri arasında, yəni öz xərcini təmin etmək üçün bir sahibkar digər sahibkara ödəniş edir. Bu halda nağdsız olmalıdır. Ümumi bu qanunun tələbləri digər sahibkarlara münasibətdə necədirsə, aksizli malların da o cümlədən spirtli içkilər təqdim edən şəxslərə münasibətdə eyni qayda olacaq. Yəni pərakəndə satışda vətəndaş mütləq nağd ödəməlidir deyə tələb olmayacaq. Vergi qanunvericiliyində 2017-ci il yanvarın 1-dən qüvvəyə minən dəyişikliklərdən biri də ölkəyə idxal olunan lüks malların aksiz vergisinə cəlb edilməsi ilə bağlıdır. Söhbət iri həcmli mühərrikə malik olan avtomobillər, yaxtalar, şubalar, xəzli paltolar, kürklər və qiymətli daşqaşlardan gedir. İdxal edilən istirahət və idman üçün yaxtalara, bu məqsəd üçün nəzərə tutulan digər üzən vasitələrə, mühərrikin həcmi 2000 kub santimetrdən yuxarı olan nəqliyyat vasitələri, minik avtomobillərindən,
platina, qızılın hər qramına, almazın karatına tətbiq edilən oksidin dərəcəsi mən bir-bir hamısını sayılamayacaq, təxminən 2-3 dəfə artırılmışdır. Bununla yanaşı, ixal edilən xəzləri mallarının oksidin mallara aid olunması ilk dəfə olaraq bu vergi məcəsində təsdiq olmuşdur, oksidin dərəcəsi 10% dərəcəsi müəyyən olunmuşdur. Gələn ay tətbiqinə başlanılacaq vergi amnistiyası sahibkarların sərəncamında kifayət qədər sərbəst vəsaitin qalmasına və işgüzar fəaliyyətin genişlənməsinə gətirəcək. Qanun layihəsində vergi ödəyicilərinin vergilər üzrə borclarının əsas məbləğinin silinməsi nəzərdə tutulmayıb. Söhbət faiz və maliyyə sanksiyaları üzrə borcların silinməsindən gedir. 2017-ci il yanvarın 1-nə vergilərin vaxtında ödənilməməsinə görə hesablanmış faizlər və nağd pul hesablaşmalarının aparılması qaydalarının pozulmasına görə tətbiq edilən maliyyə sanksiyaları üzrə borclar bir dəfəyə istisnasız silinəcək. Səbuhi Turan, Teymur Hüseynov, İqtisadi Zona. İqtisadi Zonada hörmətli tamaşaçılar. Gələcəkdə ölkədə ərzaq məhsulları istehsal edən fermerlərin, torpaq mülkiyyətçilərinin və istifadəçilərinin satış problemi olmayacaq. Belə bir açıqlamayla geridə qoyduğumuz həftə ərzaq məhsullarının tədarükü və təchizatı Açıq Səhmdar Cəmiyyətinin sədri müavini Elşən Əsadov çıxış etmişdi. Və indi isə Elşən müəllimi bu barədə daha ətraflı danışmaq üçün studiyamıza dəvət etmişik. Xoş gəlmisiniz Elşən müəllim. Təşəkkür edirəm. Elşən müəllim, fermerlərin əsas çətinliklərindən biri istehsal etdikləri məhsulları heç bir maneəsiz, heç bir maneə olmadan satışa çıxarmaları ilə bağlıdır. Bu məsələ öz həlli necə tapacaq? Bilirsiniz ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanı ilə ərzaq məhsullarının tədarükü təchizatı səhmdar cəmiyyəti yaranıb. Cəmiyyətin əsas məqsədlərindən biri də məhz fermerlərin mövcud problemlərinin həllinə yardımcı olmaq, məhsul istehsalının inkişafını stimullaşdırmaq, ölkədə istehsal olunan məhsulların tədarük təchizat sxeminə daxil etməklə satışını təşkil etməkdir. Burada deməli təklif olunan, daha doğrusu təqdim olunan əsas mexanizm ondan ibarətdir ki, qeyd etdiyiniz kimi məhsul istehsalçıları bu və digər formada yerlərdə məhsullarını istehsal edirdi, lakin onun satışı və deyək bazarlara çıxarılması məsələsi təbii ki müəyyən çətinliklər yaradırdı. Burada məsələyə bir qədər fərqli yanaşmamız lazımdır. Yəni kəndli və yaxud torpaq mülkiyyətçisi istehsal etdiyi məhsulu özümü aparıb bazara çıxartmalıdır, yoxsa bu tamam başqa bir mexanizm əsasında olmalıdır. Hesab edirəm ki, səhmdar cəmiyyətinin əsas missiyası həmin istehsalçını, yəni torpaq mülkiyyətçisini öz əməyindən, işindən ayırmamaqla, onun istehsal etdiyi məhsulu alıb bazarlara çıxartmaqla onun işini asanlaşdırmaqdan ibarətdir. Yəni, tədarük deməli, təchizat sxemində istehsalçı çox rahat şəkildə öz məhsullarını verə biləcək və istehsal etdiyi məhsulun satış deməli qayğısını yaşamayacaqdır. Burada çoxlu sayda bilirsiniz istehsalçılar var, lakin istehsal olunan məhsulun vaxtında bazara çıxarılmaması həmin məhsulların zay olmasına, lazımi dəyəri tapmamasına səbəb olurdu. Bəli. Bu baxımdan da yaradılmış bu mexanizm vasitəsilə istehsalçılar öz məhsullarını çox rahat şəkildə, təbii ki, keyfiyyətli məhsulları qeyd etmək lazımdır. Deməli bizim tədarük səhmdar cəmiyyətinin mexanizmləri vasitəsilə reallaşdırmaq imkanı əldə edirlər. Ənənəvi kolxoz bazarlarına alternativ olaraq yaşıl marketlərin və ət kəsimi satış mərkəzlərinin də yaradılması nəzərdə tutulur. Bu necə təşkil olunacaq və fermerlərə nə verəcək? Bu barədə deməli əvvəllərdə məlumat vermişdik. Bəli. Cəmiyyətin portalı fəaliyyət göstərir. Bu portal vasitəsilə büdcə və saytları hesabına maliyyəşən təşkilatlar özlərinin tələbatlarını portala yerləşdirirlər. Kənd Təsərrüfatı və İqtisadiyyat Nazirliyi bu məhsullar üçün satış qiymətini müəyyən edirlər. Fermerlər isə özlərinin istehsal etdikləri məhsullar, onları sata biləcəkləri həcmi barədə məlumatı deməli portala yerləşdirməklə təklif edirlər. Bəli. Və bunun içərisində də təbii ki, uyğun olaraq seçim aparılır. O məhsullar bir qismi demək bu büdcə təşkilatları ehtiyacları üçün alınıb, təqdim olunur, satılır. Yəni, səhmdar cəmiyyəti bu işi yerinə yetirir. İkinci bir iş isə daxili bazarda, yəni artıq əldə olunmuş, daha çox istehsal olunmuş məhsulları yerli deməli, satış sxemləri vasitəsilə satışını təşkil etməkdir. Bu da qeyd etdiyiniz kimi, həmin yar markalardır, bazarlardır, yaşıl marketlərdir, satış nöqtələrdir. Bunun üçün də təbii ki, cəmiyyət tərəfindən xüsusi bir belə deyək, plan hazırlanmışdır. Gələcəkdə, yəni bu yaxın gələcəkdə biz
fermerlərin istehsal etdiyi məhsulları tədarük etməklə onları müxtəlif, yəni daha çox əhalinin sıx yaşadığı regionlarda o məhsulların deyək ki, istehsal yerindən gətirilib ora çatdırılması uzaq olan yerlərdə bir satışını təşkil edəcək. Bu baxımdan da qeyd etdiyiniz satış yarmarkaları həmin kəsim məntəqələri vasitələrindən də istifadə etməyi düşünürük. Aydındır. Və artıq dövlət sifarişi ilə ərzaq məhsullarının yetişdirilməsi də nəzərdə tutulur, amma maraqlıdır ki, bu sifarişlər fermerlərə hansı formada veriləcək və eyni zamanda bu fermerlər necə seçiləcəklər özləri? Yeni yaranmış mexanizmlərdən biri də əvvəlcədən deməli bu istehsalçılara müəyyən avans şəklində vəsaitin verilməsidir. Bəli. Və biz bu portalda məlumat yerləşdirən və mal təklif edən və müqavilə bağladığımız şəxslərlə, bu istehsalçı hüquq və fiziki şəxslər olacaq, onların istehsal potensialını qiymətləndirərək biz avansı həmin şəxslərə verəcəyik, hansılarla ki müqavilələrimiz var və bu müqavilə əsasında biz onlardan həmin məhsulları sifariş edirik, belə deyək. Yəni, bağlanmış müqavilənin dəyərinin 25%-i qədər avans verilməsi nəzərdə tutulur və sözsüz ki, bu o deməkdir ki, həmin məhsul deməli, keyfiyyətli şəkildə istehsal olunaraq satış, tədarük satış sxeminə daxil olacaq və bu bizim tərəfimizdən alınacaqdır. Sözsüz ki, bu hardasa belə deyək, həmin məhsulların etibarlı və sığortalanmış bir dayanıqlı şəkildə alışı mexanizmi deməkdir. Burada biz həmin vəsaitləri verdikdən sonra nəzərdə tuturuq ki, bu məhsulun, yəni sifariş olunan məhsulun keyfiyyətli şəkildə istehsal olunub verilməsi müəyyən bir müddətə əhatə edir və bu müddətdə həm də müxtəlif istehsalçılara dəstək verilməsi zərurdur. Yəni, istehsalçı vəsaiti almaqla iş bitmir. Ona torpağın əkilməsindən tutmuş, toxumun seçilməsi, səpilməsi, becərilməsi, müxtəlif deyək ki, kübrə və pestisitlərdən istifadə olunması, eyni zamanda məhsulun toplanması, çeşidlənməsi, qablaşdırılması, saxlanması məsələlərində də bizim dəstəyimiz olacaqdır ki, bunlar vasitəsilə də biz həm məhsulun istehsalı prosesini nəzarətdə saxlamağı düşünürük və eyni zamanda da istehsal olunmuş məhsulun keyfiyyətli olaraq tədarük təchizat sxeminə daxil olmasını təmin etmiş etməyi nəzərdə tuturuq. Burada da daha çox üstünlük verdiyimiz idxal olunan məhsullardır ki, hansı ki onun ölkəmizdə istehsalı mümkündür. Yəni elə məhsullar misal üçün Qarabaşaq bu məhsullardan biridir. Noxud və s. Yəni çoxlu sayda kartofun özü. Yəni bilirsiniz ki, bir çox hallarda istehsalçılar şikayət etsə ki, etməyinə baxmayaraq ki, məhsul istehsal eləmişik, amma kifayət qədər bəzən görürsən ki, yetərli miqdarda deyək ki, həmin məhsullardan olmur və yaxud kərə yağı. Bunun təbii ki, həcmi artırılmalıdır, tələbat böyükdür. Yəni bu büdcə təşkilatlarının kərə yağını alma deməli həcmi kifayət qədərdir və bu onu tələb edir ki, biz bu istiqamətdə, yəni kərə yağının istehsalı istiqamətində öz fəaliyyətimizi genişləndirək, istehsalçılara bu istiqamətdə sifarişlərimizi verək. Yəni bu cür məhsullar xeyli saydadır və bunları biz istehsalını hesab edirəm ki, Azərbaycanda təşkil etməklə, ölkəmizdə təşkil etməklə ölkəmizə xaricdən bu məhsulların daxil olması və ölkəmizdən valyuta axınının qarşısını alacaq. Eyni zamanda da istehsalçımız bu məhsulu rahat şəkildə satmaqla öz büdcəsini təkrar istehsalını təmin etmiş olacaq. Aydın və son olaraq kənd təsərrüfatı məhsullarının qiyməti necə tənzimlənəcək və bütün bu tədbirlər ümumilikdə qiymətlərə necə təsirini göstərəcək? Dövlət müəssisələri tərəfindən büdcə vəsaiti hesabına alınan məhsulların satın alma qaydasına əsasən bu məhsulların qiyməti kənd təsərrüfatı və İqtisadiyyat Nazirliyi tərəfindən müəyyən edilir. Burada orta toptan satış bazar qiyməti əsas götürülür. Bəli. Yəni bu qiymətlər bizim bu günləri istehsalçılardan aldığımız məhsullar orta toptan satış bazar qiymətləri səviyyəsindədir. Nəyə görə biz bu deməli bu metod, bu qiymət səviyyəsi seçilib? Çünki həmişə bilirsiniz ki, qiymətin səviyyəsinə, yəni satış qiymətinin istehsalçılar tərəfindən satış qiymətinin səviyyəsi ilə bağlı narazıçılıq vardı. Yəni daha ucuz gəlib bizdən belə deyək ki, alverçilər alırdı və bunu daha baha qiymətə bu və digər yerlərdə satırdılar. Artıq bizim aldığımız məhsullar orta toptan satış bazar qiyməti olduğu üçün
Bu qiymətlər təbii ki, onun istehsalçının təkrar istehsalını təmin edəcək, eyni zamanda onun mənfəətli deyək ki, mənfəətlə istehsalını və fəaliyyətini başa vurmasına imkan yaradacaq və yeni məhsul istehsalını stimullaşdıracaqdır. Yəni burada əsas məsələ qiymətin orta topdan satış bazar səviyyəsində, bazar qiyməti səviyyəsində olmasıdır ki, bu da hər bir istehsalçı üçün hesab edirəm ki, kifayət qədər yüksək səviyyədir və bu deməli qiymətlərlə bazarda olan bu qiymətlərlə istehsalçı öz məhsulunu reallaşdıracaq. Amma bütövlükdə sualın digər tərəfi, yəni bir tənzimləmə aləti kimi bu mexanizm qiymətlərin stabilləşməsindən nə kimi töhfə verəcəkdir? Burada da sözsüz ki, bizim deyək ki, aldığımız məhsulların həcmi və bu prosesə bizim yaxından iştirakımız, istehsalçıların məhsullarının vaxtında alınması, onların qablaşdırılması, çeşidlənməsi, saxlanması və satışı mexanizmində iştirakımız imkan verəcək ki, istehsalçı müəyyən qədər rahat şəkildə deyək ki, o öz məhsulunu sata bilsin və bu bir tərəfdən də bazardakı qiymətlərin də səviyyəsinə təsir göstərəcək. Yəni artıq belə deyək, burada qiymətlərin süni şəkildə artırılması imkanları olacaq, azalmış olacaq. Əgər belə hallar deyək ki, baş verərsə ölkədə hər hansı bir məhsul üzərində bizim qiymətlərdə süni deyək şəkildə qiymət artımı məhsul azlığından istifadə edərək qiymət artımı halları olacaqsa, bu halda da səhmdar cəmiyyətin deməli imkanları var ki, bu tip məhsulların xaricdən idxal edərək bazardakı qiymətlərin sabitliyinin təmin edilməsinə də öz dəstəyini versin. Yəni bu da bizim deyək ki, nəzərdə tutmuş səlahiyyətlərimizdən biridir. Yəni bu mexanizmlər vasitəsilə biz bazarda məhsulun qiymətlərinin stabil olunmasına da təsir göstərmək imkanı əldə etmiş oluruq. Bir məsələyə də toxunmaq istəyirəm ki, məlum olduğu kimi yanvar ayının 1-dən səhmdar cəmiyyəti ölkə üzrə deməli büdcədə maliyyələşən təşkilatların ərzaq təchizatını səhmdar cəmiyyəti həyata keçirəcəkdir. Bu işlər də çox sürətlə deməli davam etdirilir. Hal-hazırda bütün təşkilati işlər başa çatdırılmışdır. Ölkənin deməli 1700-dən artıq nöqtəsində satın alan təşkilatlar malı bizim səhmdar cəmiyyətdən alacaqlar və biz tam tərkibdə bütün nəzərdə tutulmuş norma və qaydalara uyğun olaraq malların yanvar ayının 1-dən etibarən büdcə təşkilatlarına təqdim edilməsini həyata keçirəcəyik. Bu işdə bir daha əmin etmək istəyirəm ki, hər bir deməli mal alan təşkilatlar tam şəkildə keyfiyyətli məhsullarla təchiz olunacaqlar. Aydındır. Biz sizə təşəkkür edirik maraqlı məlumatlarınız üçün. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirdiniz. Yeri gəlmişkən vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı istənilən məlumatı istənilən vaxt Nazirliyin 195 çağrı mərkəzi, xidmət mərkəzləri, eləcə də rəsmi və sosial şəbəkələrdəki səhifələr vasitəsilə əldə edə bilərsiniz. Qarşıda sizi bir bankın təqdimatında valyuta məzənnəsi haqqında məlumatımız olacaq. Biz isə yeni və xoş iqtisadi xəbərlərlə görüşmə ümidilə sizinlə sağollaşırıq. Diqqətiniz üçün təşəkkür edirik. Valyuta məzənnəsini CDB Bank təqdim edir. Valyuta məzənnəsini CDB Bank təqdim etdi. Etimada, sədaqətlə.